Hansı müğənnidir burada? Aha, Elnur sizin yetirmənizdir. Çox maraqlı. Doğrudan da mən bilirəm ki, Ezxanın evində özünün də böyük bir royalı var. Yəni ki, o maraqlı bəstələrini məhz o royalın arxasında eləyir. İndi bu dəqiqə royalım təmirdədir, daha da. Kaş bu görüş olmayaydı. Güllərimiz solmayaydı. Səni məndən, səni məndən almayaydı bu son vidam, bu son ki, bu pərdələr gözdən yayınmaya bilməz. Çox dəbdəbəli, gözəl pərdələrdir. Bəli, əlbəttə ki, mən doğrudan da pərdədir, belə qorxu deyikdə qarşıdırlar. Onları bizim türk qardaşlarımız var ki, bizim Azərbaycanda fəaliyyət göstərirlər. Mən onlarla alış-veriş edirəm. Demə, Elza xanımın divan krestosu 24 karatlıq qızılla işləmədir. Sadə deyil. Bunlar əl işidir, bunlar qızıl oymalarlandır. Fikir verir, o qızıl var. 24 karatlıq qızıllar var. Aha. Bu sarı işləmələr yoxdur. Bunlar hamısı qızıldır. Yəni, Elza xanım, sizin üçün belə, mən belə başa düşdüm ki, sizin üçün önəmli deyil. Hər bir şey bir-birinə uyğunlaşsın, yəni eyni olsun. Əsas odur ki, sizə rahat olsun, əsas odur ki, Elzi xanımı hədiyə verirsin. Nə hədiyə versəniz, Elzi xanım onu evində ən böyük gülşəsində saxlayacaqdır. Necə kövrəlmişəm mən sənsiz baxşam. O mənim şəklimdir, düzdür, amma onu kömürlə işləyiblər. Aha, demək həvəskar yəqin, hə? Kimsə həvəskar. Orada həvəskar işi yoxdur əslində. Baxanda deyirsən ki, həvəskardır. Amma çox profesional peşəkarcasına çəkilir, kömürlə. Sənsiz bilməmişəm, baharın qışı, yarıb qarəyəm, yağışım. Sevincə qarışam, gözümün yaşı. Çox sevirəm. Belə evləri ümumiyyətlə mən hər zaman arzu edirəm ki, mənim belə balaca bağçalı evim olsun. İnşallah. Heç ürəyinizi sıxmayın, ay Elza xanım. Vaxt gələr, sizin də arzularınız üçün olar. Belə evə sahib olarsınız. Balaca evim var idi, 14 kvadrat. Mənim 14 kvadrat. 14 kvadrat evdə, mən iki uşaqla, rayal da var idi orada. Mətbəxli koridoru, dəhlizdi. Və mən, anam gördü ki, jurnalistlər gələndə biz xalçanın üstündə otururduq. Müsahibə məndən alırdılar və çalışdı ki, öz evini satdı, bacılarımı, yəni ki, evlərini satdı. Mənim üçün evi yekətdi ki, ev yox, sən qazanarsan, bacılarını alarsan. Birazdan Elzi xanımı sandıqda açacaq. Görək o sandıqda da. Açacaq sandığı, nə edəcək? Açacaq sandığı, tökəcək pambığı. Pambığı. Bakın, yaraşır. Çox. Qəşək, əla. Çox gözəldir ya. Sən heç arvadlığın yoxdur ki. Yox. Sən heç saxlayır evdə. Bura gəl. Təbii ki, bu sandıq deyil. Bu hələlik qapıdır. Sandığı birazdan açacaq. Elzi Seyidcanla bir yerdə. Lap uşaqlıq xatirələrimizi canlandırdınız, ay Elza xanım. Uşaq vaxtı nənələrimizin sandığı bizim üçün həmişə sir, maraq mənbəyi olur. Arzuya bax sevgilim. Çox qədimi bir sandıq olur. Mənim nənəmin də belə sandığı var idi əslində. Neçə ili sandığıdır bu, Elzi xanım? Bu ki, oğlumun 28 yaşı olacaq. Aha, siz bu sandığı niyə saxlamışsınız? Yəni ki, 25 ildir. Mən bunu saxlayacam, qoca nənə olana qədər. Aha. Bax, bax, gör, mən necə evdar xanımam ki. Çox qəribə belə, nəsə iyi gəlir. Bu nə qoymuşsunuz siz bura? Məxmər parçadır, qızımın çeşidliyinə lazım olar ev bu. Elzi xanım sandığında nələr gizlədirmiş, nələr? Toy günü geyindiyi gəlinlik ilk dəfə bizdə. Maşın, maşın, cehizi var, gəlinimin, ay gəlinimin. Maşın, maşın, cehizi var, gəlinimin, ay gəlinimin. Üzünə həsət aparır göydəki, ay gəlinimin. Üzünə həsət aparır göydəki, ay gəlinimin. Qızıl axırda çıxacaq, yoxsa indi çıxacaq, bunu birazdan biləcək.
Dur ha, burada mənim heç mən bunları işlətmirəm ha başqa. Zaman keçir, böyüyürük və beləcə bu sandıqların sirri açılır. Kim bilir, Elza xanımın bu sandığında hələ nə qədər sirlər yatır. Bunlar köhnə pastel dəstləridir. Bunlar hamısı köhnə də olsa heç bunlardan indi yoxdur. Bu nədir? Bu mənim uşaqlarımın bağçada şotkaları. Allah sizə kömək olsun, siz varsınız. Heç mən bu sandığı gəlinə göstərməmişəm. Gəlin də efir vasitəsilə bu sandığı görsün. Gəlin, bax ha. Görək, qızıl çıxsa artıq sənlik deyil. Bu, Elza xanım onu bizə verəcəkdir. Bax, gör də burada nələr var. İndi burada, gör, Aytəkin, buna bax. Ələkbərin uşaqlıq qarşısında. Onu uşaq vaxtı kişi kimi giyindirdim də, balaca kişi deyirdilər ona. Kostümlar, bunlar artıq saralırlar, bu Ələkbərin iki ayaqqabıları. Sonra bunu Gülşən də giyindir, bir-birinin ardıyıcı oldular. Gülşəndən Ələkbərin. Çox maraqlıdır. Gülşən daha çox giyinir bunları. Buna düzü saralsalar da... Hətta bunları da saxlamışsınız. Nə saxlamışam da onların iki papaqları, saralsalar da saxlayaram. Ay, nə maraqlıdır. Bu ilk papağı, Ələkbərin ilk başına qoyduğu papaq Gülşən sonra bunu taxdı. İndi gəlinə göstərək ki, bir uşaq olanda elə birinci bu papağı qoyarsın da Ələkbərə. Ələkbər pis oğlan olmayıb ki. Tirmə şallar, baxın da bizim milli. Baxdan indi belə gəlinə apardılar axı. Bunu sizə gətirmişdilər? Yəqin gəlinimdə gətiriblər də mənə bunu. Ay, çox maraqlıdır, doğrudan da. Maqoşunqa. Sən heç arvatlığın yoxdur ki? Yox. Sən heç bir yerə saxlayın evdə. Bura gəl, bağla başını. Hə, mənə bax. Açımıza yaxşı. Elza xanımın gəlin paltarı ilk dəfə bizim verilişdə. İndi biz olur Elza xanım bu? Olmaz məncə. Ay, nə maraqlıdır. Bəlkə giyinəsiniz Elza xanım? İkinci dəfə giyinməzsiniz? Adam gəlin paltarı bir dəfə giyir. Bu mənə olar Elza xanım, siz olmaz. Artıq o vaxtdan bura bəsinəcəm. Mən buradayam, uşaqlar, buradayam. Paltarların içində itmişəm. Bunları Suriyadan gətirmişəm, İordaniyadan. Bunu giyinməmişəm, inanırsan. Bax, bu paltarı heç giyinməmişəm. Elə paltarlarım var ki, almışam, heç giyinməmişəm. Bəlkə prokat verəsiniz, Elza xanım? Mən prokat verəndən sonra da onu mən giyə bilmərəm də. Mən özüm prokat verməm, verəndə elə hədiyə verirəm. Birazdan Elza xanım, bu qardrobumdan mən bir giyim seçəcəm. Seçərəm, verərsiniz mənə hədiyə, nə olar ki? Bu paltarı mənə? Yox, Elza xanım, verərsiniz hədiyə. Amma giyə bilsən də, bu paltarın heyvanların qorunmasında giymişdim. Çox bahalı parçadır. Quşlar, quşlar, nə gözəl oxuyur, bəh, bəh, bəh. Bir dəfə giymişsiniz də bu paltar? Bunu bir dəfə giymişsiniz. Yəni bu kəpənəklərin özünün də bir anlamı heyvanlardan. Heyvanların qorunmasında təbiyyət kəpənəkləri. Bahalı hədiyələr də gözdən yayınmadı. Şubalar da hədiyədir Elza xanıma. Hərəsi bir salonlar. Ay Allah, bu nədir Elza xanım? Ayaqqabı. Necə ayaqqabıdır ki? Qəşəng ayaqqabı, çox rahat. İnanın ki, bayaqdan hörmət tamaşaçılar gəzirəm, amma hələ qutarmaq bilmir, hələ birinci mərtəbədəyik. Valla, elə bir qız qalasındayam, yıxılmarıq burada. Yox, çox rahat görəm. Ay, çox. Bax, bu gördüyüm qablar var, bunlar da mənə hədiyədirlər. Aha.
necə belə yaraşır? Bəli. Paltarıma da uyğun deyə. Amma Elzihanlı laf yaxşı yaraşır. Sənə də yaraşır. Doğru da maraqlıdır. Yəni, doğrudan da. Bana bağladım. Abla, doku göndərəsən, yaraşır. Aha, bu nədir? Bunu siz belə giyinib getmirsiniz heç? Bu tərzdə, Elza xanımın tərzində. Necədir? Maraqlıdır. Bu şkafda ancaq şərflərinizdir, yoxsa necə? Şərflər də var, əlcəklər də var. Yəni, geyimlərimdir də mənim. Qızıldır, yoxsa? Qızıl qədər elə dəyərlidir. Aha. Bir var, təmiz bir var idi. Sığalardır. Onun sığalarıdır. Misal üçün, bu da, bax. Yəni, bunlar elə aksesuarlardır, bunlar ekskluziv. Bunlardan ikincisi yoxdur. Yəni, bundan... Bu necə? Boyunbağıdır bu? Bəli, boyunbağıdır bu. Yox, istəmir məni, Elzə xan, bu. Ona görə də, səndə nəzər var, görsən nəzər... Ona baxırım! Ümkan ver, Ay, başınıza dönün. Ay, nə bax, Elzə xan, bu kim otağıdır belə? Bu, mənim oğlumun otağı idi, indi isə mənim. Elzə xan, burada vaxt çox keçirirsiniz, yoxsa? Demək olar, son 3 aydır, hiss olunur bəlkə də. Ha, elə mən sizə deyəcəkdim ki, yəni çox... Bir araq arıqlamışdım, son 3 aydır etdim. Maşallah. Sonra da deyirlər ki, yox, özümüz arıqlayırıq, amma elə də deyil. Görürsünüz, artıq arıqlamaq üçün... Çıxmağa eyir hal lazımdır, yorğun gəlirsən evə, artıqın. Yorğun gəlirsən, necə bura sən çıxıb idman edəsən, çox yorğun gəlirsən. Toylara gedirsiniz. Maraqlı sualdır, tərzinə görə dedim ha. Yəni ki, bu ayrı bir şey deyil. Mən bu sualı iki dəfə bir rəhmətlik Vaqif İbrahimoğlu rejissorumuz. Ona dedim ki, Vaqif müəllim, mən toya gedirəm. Dedim, nə, sən toya gedirəm, dahisən. Elza xanım, maraqlı bir fikriniz var. Demişsiniz ki, mən özümə dahi demərəm. Çünki dahi olmaq üçün gərək ölüm. Qvartanın axırıdır, nə ölmək salmışsan? Elə bilirsən, okeandasan, batmamaq üçün neyinə mələsən? Okeandan çıxmalısan da, düşmüsən okeanın ortasına. Orada sən üzürsən, bir çırpıdan yapışırsan, bir nədənsə. Axır ki, sən sahilə çıxmalısan. Nə deyirik ki? Tarixin müxtəlif dönəmlərində yaşadığı dövranda qəbul edilməyib, zəmanəsində dəli deyilib. İllər sonra dahi adlandırılan o qədər insanlar olub ki, tək ki, bu da onlardan biri olsun.